Hoş gördük, hörmətli kəndin info izləyiciləri. Biz yenə sizinlə görüşdəyik. Artıq İsmail rayonunda ənənə halını almış araşdırmalarımıza davam edirik. Yəqin ki, yenə hər bir kəsə məlumdur ki, bugünkü araşdırmamız da yenə məşhur və dəhşət adam, belə deyək, biraz fikirlərimizə də yumoristik istərək qapılaq, əlavə edək. Deməli, Hacı Mahmud Süleymanov barəsindədir. Artıq bugün onun özünün torpaq əldə etməsi ilə bağlı sənədi əlimizə keçirib, etibarı mənbəmiz həmin sənədi bizə təqdim edib. Düzdür, sənədin onun deməli, bələdiyyənin cari hesabına, kassasına pul mədaxil etməsi barədə qəbz yoxdur. Bu da yəqin ənənəvi olaraq əvvəlki sənədlərə istinadən deyə bilərik ki, həmən bu pul 200-240 manat, 244 manat civarında ola bilər, artıq ola bilməz. Çünki belə deyək ki, Talistan kəndində hər şeyin ən ucuzu və ən keyfiyyətlisi bunlara məhsus olmalıdır. Bunların öz təbirincə desək, öz düşüncələrinə yanaşan məsələlərə. Bizim hazırda sizlə görüşdüyümüz vaxt 15 dekabr saat 13:48 radələridir. Birazdan hörmətli Mahmud Süleymanov öz yəqin ki, işinə qayıdacaq, əgər işlədirsə və o sürprizlə qarşılaşacaq ki, onun sənədi də biz təqdim olundu yəni redaksiyaya. Burada da ənənəvi olaraq iclasda 8 nəfər, nə bilim, əvvəlki kimi özü müraciət edir, qərarı verən özü, imza atan özü, Mahmud Süleymanov müraciət edir ki, ona torpaq verilsin və yekündə qərara əsasən bələdiyyənin, deməli, kipi fondu sahəsindən 12 sota, 0.2 ha həyətən torpaq sahəsi satılsın və ona o pul ödənməsi ilə bağlı bələdiyyə ölkəsinə pulu ödəsin, belə tapşırılsın bu istiqamətdə fikirdir. Onun imzası, onun mühürü sənədin arxasında. Mənbəmiz qeyd edir ki, deməli, mənbəmiz burada qeyd edir ki, Süleymanov Mahmud Məhəmmədəlioğlu Talistan bələdiyyəsinin sədri olan zaman öz adına torpaqların alqı-satqısının prezident tərəfindən 2007-ci ilin 1 dekabrında dayandırmasına baxmayaraq sənədləşdirmişdir. Yəni, həmin bu 12 sotadan gedir söhbət. Yəni, 2007-ci ildə dövlət başçısının sərəncamı olub ki, alqı-satqı bələdiyyə tərəfindən saxlanılsın, yəni bələdiyyələrin alqı-satqısı, yəqin ki, qanun pozuntuları var idi, həmən dönəmdə bir xeyli pozuntular var idi. Dövlət başçılarına regionlardan, ayrı-ayrı kənd rayonlarına müraciətlər daxil olurdu, ədalətsizliklər haqqında, digər qanun pozuntularına bağlı. Buna görə həmən dönəmdə xatırlayırıq ki, dövlət başçısı həmin torpaq alqı-satqının satqılarının dayandırması ilə bağlı sərəncam imzalamış. Ancaq gördüyünüz kimi, hazırda İsmail Rəyon İcra Hakimiyyəti başçısının Mavini Sosial-İqtisadi İnkişafın Təhlili və Proqnozlaşdırması Şöbəsinin müdiri işləyən və vaxtilə Talistan Bələdiyyəsinin sədri işləyən Mahmud Süleymanov prezidentin sərəncamına etinasız yanaşaraq aradan biri keçdikdən sonra öz adına həmin qeyd olunan torpağı sənədləşdirmişdir. Sənədləşdirmə tarixini diqqətinizə çatdırıq. Deməli, Talistan Bələdiyyəsinin 12 mart 2008-ci il tarixli 3 saylı protokolundan çıxarışdır. Deməli, 2007 dekabr ayında bu proses dayandırılıbsa, Cənab Prezidentin göstərişi ilə 1 dekabr tarixində. Aradan təxminən 3 aydan biraz xeyli keçdikdən sonra Hacı Mahmud Süleymanov bu torpağı öz adına rəsmiləşdirmişdir. Biz bir daha sizə qeyd etmək istəyirik ki, biz çox istərdik ki, İsmailin digər özbaşınalıq etmiş, qanunları pozmuş, vəzifə və səlahiyyətlərindən sui-istifadə hallarına yol vermiş məmurlarla bağlı araşdırmalarımıza başlayaq. Ancaq gördüyünüz kimi araşdırdıqca daha çox şok faktlar çıxır. Hələ ki, hesab edirik ki, Mahmud Süleymanov estafeti vermək istəyində görünmür. Buna görə də nə edək, biz artıq bugün Talistan Bələdiyyəsinin sədrinə göndərdiyimiz informasiya sorğusun xəbərnaməsində almışıq. Onu da kəndin foda dərc etmişik və onların cavabına uyğun olaraq biz öz qərarımızı verib, öz əlimizdə olan faktları ortalığa qoyacaq. Yəqin ki, bu faktların uzana-uzana gedəcək. Burada tək bələdiyyənin məsələsi deyil, burada böyük məsələlər var. Bu dövlət, ayrı-ayrı dövlət qurumlarının öz vəzifələrinə sələnkər yanaşmağından söhbət gedir. Bunları da zamanında biz sizlərə təqdim edəcəyik. Təşəkkür edirik. Qızıla bərabər vaxtınızı ayır bizə qulaq astığınıza görə bizi izləməkdə davam edin. Biz daha çox xəbərləri sizlərə təqdim edəcəyik. Təşəkkür edirik.